Evdeydi lan, yani burada lazım diyor. Sağ ol, yakın, sağ ol. Çok sağ ol baba. Sen ne çözüyorsun? Elif onu öyle eme bana da gelmezse gidemez zaten derim. Onu gelmem bana boşanmış. Kuşağın herkese verim. Neyse şimdi. Ben bu gibi işitmişim ki sen evvel Cevdet'le nişanlanmışsın. Sen Cevdet'i aklını tanırsın. Ben buraya gelen halamın her yerini dağıtım. O Cevdet ne yakın dostum. Murat'ı da gelmişler bize, konak gelmişler. Selam Murat, selam. Selam, selam. Ne vakit oldu, ne vakit geldiler. Çoktan hele küçük Malik gibi Kazakistan'a gelmemişti. Ve sen hala bildin ki ben Cevdet'le nişanlanmışım. Kalan oldu, Elmur. Ne cesur, ne var, ne var? Cevdet'in yanında görmüşüm Tamir'i. İnşallah ki yakışırsınız. Akşamız değil. Selam, selam bayram, selam. Selam dostlar. Aslında dedim bugün biraz geç gelirim, sonra dedim yok. Beni gözleyirsiniz. Özümü yakışı hissediyorum, şükür Allah. Yo, benim ağrım bu, yalan ne diyeyim? Ama bu ışık mı açmıyor o kadar da. Hocara salamlar. Aa, düşünürüm ki evde olduğunuz vakti bir işe bakırdınız. Yoksa bakmıyordunuz. Yaşat fonduna yığılan pullar şehit ailelerine çatır. Yenice, bence çatar. Aa, çünkü onlar da bu işi bence küreğimin ağrısı her ki işte esas odu korona diyorum. Günel de burada da salamlıyorum. Semir Zeynalı da dostumuz burada da salamlıyorum. Dostlar, Elisan buradasın ama ben seni koşmak istiyorum yayınma. Ama seni bu şartla koşaram ki kalbinde nese kalmasın, düzdür. Senin hərbiçi dostların senin isteği ve narazı idiler. Ben seni yayıma koşacağım, düzdür onu eləməyəcəyim. Maşın almaq məsələsi olmayacaq. Ama eğer onlar hakkında nese tanışmak istiyorsanız, onlar da seni izleyirlerse seni koşabilirim. Ama seni birinci defa koşandan sonra benim nömrəmi haradansa tapdılar ve çok adam sana karşı çıktı, sen isteyenlere karşı, kekelemeye karşı. Ve eğer biraz televizyon sesini aldı, çok yok biraz, bu kadar biraz. Eğer istiyorsanız koşabilirim senin. Eğer özü ve berayet kazandırmak istiyorsanız burada izleyiciler seni de kınadılar. Ona göre de fikirler, koşarım. Çok sağ olun Banu. Selam aleyküm. Sağ ol, necesiniz? Sağ ol, siz necesiniz? İlk defa diyeyim konuşulursunuz. Bəli, necesiniz? Size mesaj yazmıştım. Ben bakmamışım, üzül istedim sizden. İlk defa yayınımda. Estağfurullah, sana başıma dönerim. Allah eləməsin, Ramazan. Bütün Azərbaycan halkını salamlayıram burada. Tanıttım. Necəsiz? Özün hakkında bir kısaca da olsa məlumat ver bize. Sen tanıyak. Mənim adım Ramazandı. Allah veriyor Ramazan Revşenoğlu. Zaqatalada. Zaqatalaları salamlayıram. Bizim Şaban da oradandı, bilirsən. Yani Şaban'ı keşen tanıyorum. Şaban'ı keşen tanıyorum. O da ben keşen tanıyorum. Gönüllü iş vakilem sen. Bəli, aynı 21'i gecədən. Bəli. Bəli, bəli, aynı 21'i gecədənim ben döyüşlere. Gönüllü olarak. Bəli, bəli, sefer bəli, aynı 21'i. Hansı döyüşlerde yaralanmışsan? Ne yarası almışsan? Ankara istiqamı. Beyin travma. Beyin muncuqları yerindən tərpənməsi. İndi də ayağımda damma şey sistem nə tamam. Şax damar? Yox. Yox. Nervi də əsəb damarı. Əsəb damarlarına, aha. Hə,
Ya bir de ayağında oldu problemim. Gezebilmirsen. Ben dostum var. Ha, o hamının dostunda rahat olma. O dostla test erkeği diyer sana. Buyur istiyor İnşallah. kardeşim. Ben burada koşulmağım içine istemiyorum. İçine ya. Yani, şuralı içine ihtiyacım yoktu. Şükür. Hiç gücümüze. Hiç kimin olmasın Yani ben inşallah. burada koşulmağım sebebim sizi tanımak idi. Sizinle danışmak idi. Canım sen. Niye göre? Niye göre? Ben diyeceğim de. Sizi hakkınızda o kadar pisliyordular ki. O kadar pisliyordular ki. İyidir dediler Sizi tanımadım. O kadar pisliyordular ki sizi tanımırdım. İnsan ele bilen de şeydi ki. Biri neyse dese hamı da onun üstüne gelir. Pis değiller. Ben de işte muharebe başladı. Tolik'i pis diyenler gördüm ki vatan sevenler arka çekildi. Tolik pis olan Tolik başladı askerlerine maraqlanmağa, gazilerine, şehit çok ailelerine. sağ ol. Askerler için belirledi, askerlere belirledi. Ne oldu? Tolik o vaxta kimi pis indi, yaxşı oldu. Yo, ben rahimsiz Hele davranmışım, yaxşı belirleyen olur. Allah için. Ha. Bunu istedim. Benim ne anam yoktu. Ne atam yoktu. Başıma dönerim. Hemen kalamcı. Ben kalamcı da kalırım. Çile'de kalırım. Benim elim zadım hiç sinem yoktu. Yani hiç kimden de sinem istemem. Ben göz halkıma demek istedim ki. Ey benim göz halkım. Çok adam çok söz deyir. Hiç kimin anını kurban size. Çünkü gözünüzden görmem size. Çok söz deyirler. Eğer beş bana beşi de eyni değil. Eğer biri pistiyse ham için pis değil. Yatta sakla. Bir söz diyeyim Ramazan. Açam. Dünen canlıma bilirim baktın ya bakmadın. Dünen Gence'den olan Şimdi. gazimiz var idi. Onun iki gözü de yoktu. Düz de o birinci Karabağ muharebesinde iki gözü bir Bel ayağını bel. yitirip de. Yani onun hakkında pis danışan insan sence benim hakkımdan yaxşı danışa? Benim hakkımda pis Hayır. danışan insanlar bu hayatta neyse nail olabilmeyen ve beni hamısı beğense demeli mende nesil problem var. Ona göre Ha? benim hakkımda pis danışanlara ben bilsem niye? Onlar zeng vurur, ne seriye cevap vermirəm. Çünkü özümü onlarla danışmağa pis Ha? yükləyir. Çünkü o adamlar ben birçokların ses yazısı var mende, sesleri var da. Mənə telefonda gagaş kardeşim diyen oğlanlar var ki, indi bəziləri oturup xaricdə mənim dalımca söylerler. Ama onların sesi var ki, mənə deyirlər gagaş. Sen yaxşı oğlansan belə elə. Mən yaxşı oğlanam. Mən yaxşı oğlan olmaq istəmirəm. Yaxşı oğlanların Allah canını sağ eləsin. Mən yaxşı vətəndaş olmaq istəyirəm. Və mən vətəndaş olmaq üçün də bax burada oturan 3700 vətəndaşın hörmətini qazanmışam ki, bu gün onlar sizlərin sayəsində mənim canlı yayıma gəldilər. Başqa mənim nə bilim mən yenə də deyirəm. Mənim dövlətimi pisləyən anam da belə olsa Almaniyada yaşasa, mən anamı belə tanımaram. Mən bugün devletimi o Ben kadar destekliyorum. Çünkü bu devletimin 2800'den çok olan şehidi var ha. Onların haklarını yiyen, gazi, bu senin kimi cavan oğlan gazilerin hakkını yiyen şerefsizler için ben yaxşı olabilmərəm hiç bak. ola bir daha söz deyim. Bak işte sözümüzü kesirem. Enstern toyunda. Ben de seninle çatmır. Ne oldu ya? Tolik pis idi. Tolik beleydi. Tolik. Ne oldu indi kardeş oldu. Hele o herbiçiler de var onların içinde. Sen pis diyene ne oldu indi sen onların kardeşi oldun. Ege pis idi. Akıra kim pis olardı da. Sen ben böyle bir sumaya tanıysan. Yok Ramazan indi gördüm sen Hatem. Ben size mektubu yazdım sizin hakkınızda. Sizin emektaşlar, yani sizin emektaşlar mesajlar bakır. Ben mesajıma Yok benim bakmadılar. Instagram'ı özümden başka hiç kim istifade edemez. Özür istiyorum. O kadar çok Yani ben yazdılar size ki mesaj yazdım. görmemişim. Ne oldu? Tolik bu hafta çimi pis idi. Muharebe başladı. Hami arka dayak çıkan o Tolik yakışı oldu. Tek ben de Ve o öyle vaktan pis mi? oldu. Ramazan. Hey. Kamil Yo bu kadar yo. yaxşı Hakkına yazılar konuşayım. eləyir. Bax ki Zavur da var. Kamil bu kadar Bildim yaxşı zavur da yazılar var. eləyir atam. Kamili de bilir Kardeşim görürsüz var. canlıyırlar. Kamil'in elədiyi məndən 1000 qat artıqdır. Elçin Lemberanski'nin elədiyi məndən 1000 qat artıqdır. Nə mənada? Yox, deyim sizə. Onlar belki elədiklərini çox vaxt göstərə bilirdilər. Mən ama onlar qədər mənim başqa işlərim də var idi televiziyada. Yəni mən oturub yardımlar toplayıb maşınlarda apara bilmirdim. Ama bazı şeyler var ki eriyirdim. Onu Kamil de görürdü, Elçin de görürdü. Biz bu günleri yere bir imzalar atmışız ki halkımızla bir yerde. Biz askerimize ev almışız, maşın almışız. Bir söz Birçok diyeyim. askerlerin xırda problemlerini hallelmişiz. Onları Bir temennansız söz. ameliyat ettirmişiz. Buyur atın. Kardeşim.
Şöyle ne diyeyim, Mehmet'im, bir tane söz diyeyim. Burada bütün halkını değiller siz kahramansız. Benim gözüm halkım kahraman biz değiliz. Kahraman siz ki Yok, bizim kahraman yazımızda karşı sizlersiniz. karşı ahiretim sözümü deyim kurban olun. Başıma Allah dönerim eylesin, sen. ne demek? Biz kahraman değiliz. Kahraman sizsiz ki bizim yanımızda bize şu devlet bize çorap da verirdi, yemek de verirdi, çay da verirdi, su da. Ama siz hiç kim dememişti ki bize çorap getirin, hiç kim mesela. Senin kapağında Tolik, bütün emektaşlarım kapağında, bütün halkın kapağında baş eğrem. Halal Tamam. için Azerbaycan halkı var, bize inanırdınız, destekleyirdiniz. Ben böyle sana senden ne yemeğim gelmiyor, ne suyum gelmiyor, Büyüksün. ne bir şey. Ne bilmem kimse öğretmiyor. Sadece onu demek Valla sen istiyorum beni ki, çok hiç o tariflemeyi kimse kurban olayım sana. bilmem. Kardeşim, Tamam, olan taşı, ben bir şerefsizi tane kese. göstereceğiz. Senin Ben videonu dizi koyacaklar ki. işleyirdim. Ben ne diyeyim? Kim ara istiyorsa ben vezime de diyeyim. Ben dizi işleyirdim. Dizi. İşte başıma göre ben dizi işleyebilmem. Ben vay okumata mecbur edememişler çeliket. Hayır. Benim daim şehitti. İki tane daim şehidimdi. Bir tane de itkin düşüp. Allah rahmet eylesin. 92'den. Ben iki tane maksadım kabağımda vardı. Daimi tapmak. Ölen daimi kisasını almak. İki tane maksat koyup etmiştim. Şükür Allah'a. Daimi tapmasan da onunla bu tek rahat yatır. Ağdere kimi satan oğlana. Özümden fəxr edirəm ki 28 yaş, 24 yaşım var. 28 ildən sonra torpağa ayaq basmışam. Sizin haqqınızda bir sənə nə vaxt eşitdim? Sizin verilişdə işte bir tane uşaq gəlmişdi. Danışa bilmirdi. Evi de yok idi. Yadımda değil. Mənim yadımda da o videonu tapacağım. Sizin haqqınızda, mən sizin haqqınızda ancaq bir şey eşidirim. Torik belepsi. Hele əskərlərindən de eşitmişim. Hansı indi siz ona kömək eləmişsiniz? Sadece o şerefsiz demek istiyorum ki, ay şerefsiz, Tolik o vakit senin yaxşı oldu sana. Ne oldu ha? İnsanın etsa bilmediği hakkını girmek kişi. Kişi Senden bir oluyor, soru bir dünya da soracağım. ahiret. Sen Zagatala'da kiraya kalırsan Halangil'de, yoksa hiç anlamadım. Bakıda kaldım. Ben sizden görüşmeye geleceydim. Siz cevabı yazmadınız. Ben etsin istemem Yok, halkımla. bilirim işte Benim ceza istemiysen. Yok, kalacağım. ben hele bile soruşturuyorum. Kiraya kalırsa, tek kalırsa atar. Halamla kaldım. Benim hasta halam var. Onunla kaldım. Allah, bas, neçiye kalırsınız? Ben yine de sana diyorum. Ama pul vermeyi fikrinde değilim. Hele bile soruşturuyorum. 300 manata harda kalırsa? Şamakin kaldı. 9. mikrofonunda. 9. mikrofonu. Mesela hiç kim işlemir? Sen işlemirsen, hala işlemir. Pul nece verirsiniz? Sağ olsun Ali Başkomandanımız 800 manat, 900 manat maaş aldım. Ben düşen payım. He, yaxşı, bunu verdin Kardeşim. 3 ay. Sonra ne yiyeceksin? Yaxşı, bunu 2 ay verdin, 1 ay yedin. Ne yiyeceksin? Benim kardeşim. Hmm. Kurban Allah'a. Tutur. Ayağım gedir. İşleyeceğim. Helal işlemi olmazsa ne? Benimle malzeme alacağım. Ama mecburen benim halama bakmam. Çünkü ben bu eziyetimi 8 aylığına halam seçip. Ben o eziyetini Sen yitirsem dünem benim aram Mehmet'i olurdu. gördün mü hem canlı yayımda? Vagonda onu Ben yaşayan oğlanı. adam varım. Ben ese problemlerim var. Ben He. başında mucuğum ikisi yoktu. Ben çoba ben size yazdım mesela. Siz cinsesi okusanız ben sizin aklınızda neler yazmışam. Ben hindi baktım. Dastan yazmışsam burada okuyacağım. Yani Böyle. ben demem odur ki ay benim Azerbaycan halkım, ay benim Cözal halkım. Eğer bu tuvaleti pisliyse niye kimsiz sağlısına? Bir daha o su almasa verin. Canımsa Ramazan. Gagar. Ben aydın. Bana indi burada yazıblar ki, dostlarım yazıp da. Alo, Bəli. eşitirsen benim. Bəli, bəli, Dostlarımız bəli, yazıp eşidim. ki, ve biz sana emanet göndermişiz de kartuva. Yani bu cemaatin pulu da benim pulumdur da. Eşitirsen benim. Bəli, Meğer burada yazıblar ki, indi bu telefonuma WhatsApp'ıma ki, Tolik biz sen gönderdiğimiz puldan Ramazan'ın 2 aylık evinin kirayesini öde. Ben cemaate ne diyeyim indi? Yok, onlar mene gönderir. Bu benim pulum değil ha. Bu mene buraya yazdılar ki. ben Buraya sadece yazdılar sizi ki. görmek istiyorum. Çok Yok, ben sağ olun. Ben seninle sizi görmek görüşmeyeyim. istiyorum. Yok, ben görüşende pul vermirem. Ben görüşende de böyle görüşeceğim. Ben pul Evet. verende Sadece kartı olarak bir yani. eşitirsen. Cömert kurban olarak.
Mən qardaşım, mən səni görmək istəyirəm. Sən o qədər pis idilər ki. Mən səninlə görüşəcəm, amma bir şərtim var. Şərtimi qəbul edəsən, görüşəcəm. Siz mənə gözünü verişə gələcəm, sizi görəcəm. Yo, orada qoymayacaqlar ki, sən içəri girəsən. Niyə, qoymayız, Qarabağ qalsın. Mən azı, mən Qarabağ qalsın. Qarabağ qalsın, dostunu canım qurban, sizi qoymayacaq. Amma bir şərtim var, gerə qəbul edəsən, sonra görüşüm səninlə. Hə, Ramazan. Qurban, pul demə də başlığa dönərəm. Sənə pul vermirəm mən, ay kişi. Mən sənə pul, mən sənə şu bankir sadam sənə pul verim. Mən pulum var, sənə pul verim. Mənim öz pulum yox, mənim pulum var. Bu dünən gördüm, balaca Tunar balamız girmişdi. Dedim, maaşımdan 200 manat öz maaşımdan verəcəyim. 300 manat başqa mənə pul göndərənlərdən. İndi mənə burada cəmaat yazır ki, Ramazan 2 aylıq ev kirayəsinin pulunu ver. Əgər onu məndən alsın, səninlə görüşərəm. Yox, almasa görüşmərəm. Qaqa, sənə qadana Allah sənə o qədər soba yaz. Mən sərti bax, mənə yox. Bax, cəmaat 400-500 adam var, onlar göndərir mənə pulu, mən yox. Yox, yox. Sənə qadanalarım, o indiki pul söhbəti yox. Mən səni tanımırdım, hər kəs sənə haqqında pis eşitmişdim. Ona görə səninlə üzr istəyirəm. Tanımadığın insanın haqqında pis eşitmişdim. Çünki o qədər, sən necə başlasam, bir insan pis deyirlər, o zaman onu pis bilir. Sən deməsən, başqa cürümsən. Ona görə sənə üzr istəyirəm. Sən tanımırdın deyə necə. Ay kişi, mən sənə bir söz deyim. Sən məndən üzr niyə istəyirsən, sən başıma dönüm mən. Mən bax, mən hər gün saat 11-də canlı yayım açıramdı. Ən uzağı canlı yayım açdığım saat 12-in yarısı olurdu. Necə olur ki, mən hər gün eyni vaxtda evimdə oluram. Amma kimlərsə mənim dalımca deyir ki, Tolik filan kəslərin evinə gedir, filan kəslərin... Necə olur, mən eyni vaxtda eyni yerdə görünürəm. Eyni evdir. Yəni, mən ona görə heç vaxt, bax, insan öz qəlbində rahat olanda ona heç nə olmur. Bax, niyə görə kimləri saharasa çağıranda, mən sənə açıq deyirəm, şov biznes nümayəndələrinin bir çoxunu insan alverinə dəvət ediblər də. Mən hər zaman bir şeylə razı olmuşam ki, polis heç vaxt, heç kimi günahsız olaraq nə polis bölməsinə dəvət edir, nə idarəyə dəvət edir, nə də tuturlar. Bir insan ki, nəsə əməl eləməsə, onu nə tutarlar, nə polisə çağırarlar, nə də başqa bir yerə. İnsan özü ürəyində rahat olmasa, onun haqqında hər şey deyəcəklər, çünki o, biləcəklər ki, o filan şey eləyib, filan şey. Amma mən rahatamsa ki, mən bunu eləmirəmsə, mən niyə çağırsam, mən niyə qorxa-qorxa yaşamalıyam ki? Mən niyə görə qorxa-qorxa yaşayayım, atam, Ramazan? Mən evimdəyəm, bu atam yanımda, bibim yanımda, bacım yanımda oturmuşam. Sabah şəhərə evimə gedirəm. Birisi günləri inşallah verilişim başlayır, təzdən çəkilir. Mən özüm içimdə rahat olmalıyam. Mən insanlara öz xoşbəxtçiliyimi yalandan göstərməməliyəm. Əgər mən bu işi əməli eləmirəmsə, mən niyə kiminsə yanında özümü, necə deyim, təmizə çıxardım, özümü paklara çıxardım. Niyə qurban olum, niyə? Axı, mən özüm rahatam, mən bilirəm ki, əgər mən bunu eləmir, səhvlərim var həyatda. Mən qəbul edirəm. Səhvsiz insan yoxdur onsa. Amma mənə deyilən şeylər var. Ay, nə bilim, o Facebook belə getdi, YouTube belə getdi. O qədər maraqsızdır mənə deyirlər. Çünki mənim haqqımda ciddi danışa biləcək insan, mən həmişə demişəm, burada üzr istəyirəm xanımlardan burada. Ya o kişi var ki, mənim haqqımda danışır. Anası mənim yanımda idi. Ya arvadı, ya qızı, ya da batsı. Çünki o qədər əminliklə danışırlar ki. Ona görə mən heç vaxt belə şeyə görə özümə irad, ay nə bilim, adama deyirlər, soğan yeməmsə içi niyə yanır? Qardaş, nə yemə lazımdır? Deyir də, başıma deyirəm, indi Ramazan, sənin aramızda çox bağlıyırıq, qaqaş. And olsun Adur Ramazana, and olsun Allaha, bana mənə burada cəmaat məni qınıyır. Sənə 2 aylıq kiraya pulumu, əgər kartuva köçürdəcəyəmsə, səninlə görüşüm, sonra şəkil çəkdirəcəyim, yazacağım Ramazanla görüşdüm. Yox, əgər məndən onu, çünki bu mənim pulum deyil, almayacaqsənsə, mən səninlə görüşməyəcəm. Məndə bir dənə şərtim var. Aha. O pul götürəcəm sən, amma sən də haqqı valla eləyəcəksən. O mənim haqqım deyil axı. O Məhəmmədin pulu idi, Məhəmmədin pulu idi. Pula görə yox, pula görə yox. Hə? Xeyr, xeyr, siz düz başa düşmədiniz mən, pula görə yox. Sizin haqqınıza sərt başa düşdüyüm üçün haqqınızı alayın. Yox, mənim haqqım sərt üstündə yoxdur, bax.
Mənim səhvlərim var. Bax, gəl sənə düzün deyim də, açıq danışaq. Deyir, örtülü bazar, dostluğu pozar. Mənim həyatda səhvlərim çox olub. O səhvlərim var. Amma haqqımda danışan o bəzi şeylər var. Ki sənə nə deyirlər, başqa yerə, ay nə bilim, filan kəs, belə filan kəs. Onu deyənlərə mən bir şey deyirəm ki, o dünyada mənim düzlü vaxtım olmayacaq. Oturum o körpüdə, kimisə gözləyim, onu halal edeyim. Amma onları halal eləməyəcəyim. Çünki onlar mənim haqqıma yox, mənim ailəmin haqqına giriblər. Mənim atamın, anamın. Onlar mənim, onu deməyinə, onlara yoxsa mən, bax, mən kiməm ki, mən bir Allahın bir cüzü, 10 milyon, 50 milyon Azərbaycanlının bir nəfərim. Ona görə boş ver. Sən siz. İndi sən çıxırsa yayınlar, amma söz ver, bax. Sənə salam yazdım. Siz bayram. Allahın ən sevimli bəndəsiniz. Yox, onu bilmək olmaz. Onu bilmək olmaz. Çünki bak, insanlar Allah, var ki, namaz kılan olmuşam. Allah ölənlər üzr istəyirəm. Namaz kılan olmuşam. Toyuq müəllim, üzr istəyirəm. Başına dönərəm qurban sənə. Namaz kılan olmuşam. Sonra namaz kılan olmuşam. Sağ olayım. DJ o da avcı olub da məndən. Neysə uzun söhbətdir, danışam sizə. Ondan sonra bir şey yaddaşım getdi deyəcək. Əgər bir insana bir istəkan ötürürsənsə, təmiz niyyətdən, o sənin suabındır. Əgər neysə güdürsənsə. Nə güdürəm? Bilsən nə güdürəm? Düzün deyim sənə. Belə deyim işlərdə yalnız xalqın mənə etibarını güdürəm. Bir də xalqın mənə hörmətini. Bax, mən burada cəmaatdan pul istəyəndə mənə 5 min, 10 min, 20 min pul göndərirlər. Yəni necə, birdən yox da 1 manat, 10 qəpik, 50 manat, 100 manat. Əgər mən onu mənə onu göndərirlərsə mənim kartıma, deməli xalqın mənə etibarı var. Allahdan bunu həmişə istəmişəm ki, bayılığa çıxanda dalımca söyməsinlər. Qulağım eşidə-eşidə məni söyməsinlər. Bir onu istəmişəm Allahdan. Bir də Allahdan xalqın etibarını itirməmək. Çünki mən xalqın hesabına bugün evim var, bağım var. Mənə heç bir imkanlı adam ev bağlayacaq, nə eləməyib, onu eləməyib. Mənə dostlarım var. Mənə bu lazımdır. Başqa heç bir şey olmaz. Tolik müəllim. Nə evim yoxdur, nə maşınım yoxdur, nə pulum yoxdur. Allahın köməyi ilə. Kişiliyim var. Kişiliyim var. Eşidirsiniz? Kişiliyim var. Kişilikdən savayı mənim Azərbaycan xalqım var. Onlar qurban olur. Əgər buna var dövlət hər şey almaq olardısa, hər şey pulunu azanına almaq olsaydı. Varlar çoxdan gəlib Qarabağ alardı, kasıblar almazdı onu. Canımsan, qurban olaram sən. Onsuz da bu torpaqlar hamısı, bax, kasıb deyəndə ki, bu torpağın qədrini bilən oğlanlar bu torpağı aldılar. Çünki niyə? Çünki onlar ayaqyalın bu torpağın üstündə qaçıb, nə bilim, futbol oynayan, ayağına tikan batan, nə bilim, nə gəldi, yəni, ona görə də nə deyim sənə, başıma görəm. Sizi tanımağa həqiqətən sevindim. Səndə nevroz var, atam. Hə? Nevrozun ha? Var. Nevrozsan, hə, əsəbisən. Məndə beyindir. Səs götürəmirəm. Vay, onda mən danışmıyım. Gəl sən çıx yayımdan. Amma mənə bir dənə yaz da qurban ol. Direktə sən salam yazmışam. Yaxşı? O, siz nə əlaqə saxlayacaq? Nə mənim verəcəm sizə? Atamı görmüsən? Bəli. Atamı görmüsən, haradasa? Mənim atamı. Atamı? Mənim atamı, mənim. Xeyr. Mən sizə ona görə yazdım ki, İstədim ki, haqqınızı halal edəsiniz, mənə qoşarsınız xəlq. Neft daşlarında işləyir, bax, mən bu kişinin oğluyam, bax. Bax, papa belə deyən arxamda gəl. Biraz əyil, biraz da əyil görsünlər. Ramazan, mənim atam da oxşayır, ha? Allah uzun ömür versin. Sənə başla dönər əməni. Sağ ol, sağ ol, Allah zanımı sağ olasın, Allah ömür versin sənə. Xoşbaxt olasın. Həqiqətən, Allah sən suabıyasın, Toli. Allah sən köməyin olsun. Nə eləyirsənsə, inşallah Allah bir dünyada onun qabağına çıxardar. Gəlirsən. Özünə müğayət oramaz. Sizinlə qaçsam. Yaxşı. Mesaj yazacağım sizə nömrəmi. Yaz. İzür istəyirəm, mən çıxıram, uca çöz götürəmirəm, başınıza dönərəm. Azərbaycan xalqı. Bunu bilin ki, bundan sonra müharibə başlasa, yenə bu oğlanla
Bunlar əvəzinə silah tutub gedəcəyik də yenə. Canım sən mənim. Çünki bizim atamızı, bacımızı çoxdan tapmamışıq. Öpürəm sən, özünə müqayyət ol, yaz mənə. Səsi, baş səs götürmür, papa gördüm. Görürsünüz də dostlar. Hə, ağrıları da var, həm də qoşula bilmir. Onun nə yaşı var? Görürsünüz, deyir, bibimlə, xalamla bir yerdə oluram, deyir. Mən nə deyə bilərəm, Allah kömək olsun. Papa sənə salam deyirlər. Çox sağ olun, Allah razı olsun sizə. Axşamınız xeyir, Tarix müəllim. Hər vaxtınız xeyir olsun. Necəsiniz? Çox sağ olun. Tanıdınız məni? Yox, qurban olun. Əziz ol, əziz, ağakarım. Sizə bir dəvə qoşulmuşdum. Çoxdan ola bilər, yadımdan çıxıb başıma dönüm. Bir ay ola. Haradasınız hal-hazırda? Hələ qospitalda yox. Şükür Allah'a. Bütün qardaşlara doğru da salam deyin. Necə gedir müalicəviz? Müalicəmiz davam edir. Harisa bir bayın axına kimi çıxarım Allah. Salam eləyikim. Necəsiniz? Yastığınız yüngül. Haradasınız? Şəmkirdəsiniz yoxsa Bakıda? Yox, Bakıda yox. Bu yoldaşı tanıyardınız. Bu üç gün bundan qabaq bunun maşının internetdə görkəlmişlər. Minyaya düşmüşdü maşını. Hə, şəhəməm. Biraz qardaş, Allah köməyin olsun. Sən üç gün bundan qabaq. Sən hərbiçisən, düzdür? Yox, yox, səfərbərliyəm mən. Çağırsın mənə mən. Hansı bölgədə düşdün minəyə atam? Oxumuşdum yadımda, deyir. Zəncilan ərazisində. Əsas odur, qəlpə yarası almışsan atam. Xeyr, xeyr, maşının içində qalmışdıq. Elə bilə aşırtmışdı da maşını. Belə hər şey yaxşıdır. Bəli, şükür Allah, yaxşıdır. Çox sağ olun. Allah sizin hər birinizin köməyi olsun, qurban olun. Çox sağ olun. Ürəyimiz sıxıldıq, yəni qoşulur. Sizinlə qurur duyur, hər birinizlə, başımızadır. Allah erməniyə lənət eləsin. Ürəyimiz sıxıldıq, yəni qoşulduq, dedir, biraz. Əcəb elədir, qurban olun. Həm biraz kövrəli. Kövrəli oran xatirələr qalıb yəni. Siz bir-birimizə danışırıq. Oğlan kirli, salam. Sağ ol atam, sən necə? Bu da yaralıdır. Ayağında yaralanmışsan atam. Ayaqlar başda işləm, ayaqlar işləm. Amma ayaqlarını kəsməyiblər ki. Yox, yox, yerində. Mən də ayaqlarını başlayıb etməyəm. Yəni, çox belə tərpəmək olmaz, vermək olmaz deyənəm. Yəni, bir neçə müddət burada, yəni, bunlar qalmalıyam. Ondan sonra yerməyə başlayacağım. Sonra rehabilitasiya keçəcəksən də, ayaq sinirlərində problem vardır, ayağını düzləyib, yeriyə bilməsin. Əzələlərdə, maşının altında qalır. Can, qurban olaram sən. İnşallah sən də sağ-salamət özün yeriyərsən, atam. Haralısan sən qalarsın? Göçay.